vəfalı ilhamperim. Sən mənimlə olanda qəlb sevinir, üz gülür. Arzu dilək dil açır, ürək rüqqətə gəlir. Səninlə bir olmağım inan dünyaya dəyir. Arzum budur hər zaman əlində olsun əlim. Al məni qanadına, vəfalı ilhamperim. Unutdur mənə dərdi, tez-tez sevindir məni. Bir gəzək diyar-diyar dağı, düzü, meşəni, dəstə-dəstə gül yığaq, seyr eyləyək gülkəni, dərdiyim gül çiçəkdən, saçına çələn körüm, al məni qanadına, vəfalı ilhamperim. Hər zaman fikirlərlə tənha, yalqız olmuşam, çəkdiyim acıları ürəyimə salmışam, haqsızlıqlar önündə çox vaxt aciz qalmışam. Güldür, sevindir məni, yox olsun qəm kədərim, al məni qanadına, vəfalı ilhamperim. Birgə gəzək elləri, kənd və kənd, şəhər şəhər, gözlərimiz önündə açılsın mənzərələr, qəlbim riqqətə gəlsin, yazın dürlü kəlmələr, sənin ilə bağlıdır söz aləmim, hünərim, al məni qanadına, vəfalı ilhamperim. Hərdən çətin olanı başa sal, anlat mənə. Dəfələrlə baş vuraq sözlər xəzinəsinə. Gül çiçəkli yol salaq söz sənət aləminə. Özün yaxşı bilirsən, sənsiz yoxdur dəyərim. Al məni qanadına, vəfalı ilhamperim. Gördüyümüz nə varsa qələmə alaq, yazaq. Hərdən nəsihət verək, hərdən sel olub daşaq. Bir olaq, birgə duyaq, ayrılmaz yoldaş olaq. İstəyirəm səninlə hər gün olsun səfərim. Al məni qanadına, vəfalı ilhamperim. Əlimdə yox imkanım, halqa çatdıram sözüm. Mənim varım dövlətim bir səbirdir, bir dözüm. Allah qismət eyləsə, o günü görürəm özüm. Hər zaman həmdəmim ol, dinsin qələm dəftərim. Al məni qanadına, vəfalı ilhamperim. Sənin ilə birgədir bütün arzum diləyim. Sən mənim güvən yerim, bu günüm, gələcəyim. Süleymanam, səninlə bağlıdır hər istəyim. Ey mənim sirli dünyam, ey mənim şah əsərim. Al məni qanadına, vəfalı ilhamperim. Al məni qanadına, vəfalı ilhamperim.